Orqanizmin ətraf mühitə alışdırılması və bir çox xəstəliklərə qarşı müdafiə funksiyasının əmələ gəlməsi üçün orqanizmdə peyvəndləmə işlərinin vaxtı-vaxtında aparılması əhəmiyyətli dərəcədə vacibdir. Çünki bu xəstəliklərdən, bu çox da göstərdiyimiz xəstəliklərdən, yəni qızılcadır, məxmələtdir, tetanusdur, difteriyadır, meningitdir, pneumoniyadır, hepatit B-dir. Yəni ki, bu sarılıq xəstəlikləri kimi xəstəliklərdən qorunmaq üçün mütləq və mütləq peyvəndlərin aparılması məqsədə uyğundur. Çünki bu peyvəndlərin aparılması nəinki orqanizmi ətraf mühitə hazırlaşdırır, gələcəyə yeni bir nəslin, sağlam bir nəslin yetişməsinə səbəbiyyət verir və üstəgəl də dünyanın bir çox yerində oxumağa gedən gənclərimizdən həmin ölkələrdən gələn tələbatlar nədən ibarətdir? Bu insanların müxtəlif xəstəliklərə qarşı müxtəlif peyvəndləmələri aparılıbmı, hansı vaxtında aparılıbmı, aparılmayıbmı? Bu tələbat da göstərir ki, dünyanın hər bir yerində bu peyvəndləmə işləri o dərəcədə əhəmiyyət kəsb edir və mütləq bu peyvəndlərin aparılması məqsədə uyğundur və aparılmalıdır.